Aysu. Uzun müddətdir ki, şəffaf bəy üzərində rəsm əsərləri çəkməklə məşğulam. Bu ideya mənə akademiyada oxuduğum illərdə gəlmişdi. Hər zaman yenilik eləmək axtarışlarda olan biri olduğum üçün akademiyada oxuduğum müddətdə də yəni sıradan rəsmlər çəkmək, yəni rəssamların etdikləri texnikaları təkrarlamaq mənə biraz çox adi gəldi. O yüzden ipək tablolar hazırlamağa başladım. Hətta müxtəlif mövzulu kompozisiyalarımın olmasıyla bərabər Qurandan ayələr də, kaligrafik əsərlər də hazırlayırdım. Hal-hazırda İstanbul'da Marmara Üniversitesi'ndə təhsil alıram, doktorantura pilləsində. Bu ideya geldi, sonra başladım araştırma eləməyə. Varmı, yoxmu belə bir şey, ümumiyyətlə İslam sənətlərində. Ancaq indiyə qədər müxtəlif materiallar üzərində yazılmışdır Quran-ı Kerim, bildiyimiz kimi, amma ipəkdə rastlamadım. Bir sakınca da görmədim ipəkdə yazılmaqda, çünki ipək Quranın ayələrində adı keçən kumaşdır. Ərəb hərflərini bildiyim üçün çox çətin olmadı yazmaq. Ən əsası da çox istəkliydim bitirilməsinə. Həddindən çox sevgi vardı məndə bu işi görməyə. Düşünürəm ki, indiyə qədər yaradıcılığımın şah əsəri deyə bilərəm Quran-ı Kerimə. Çox şadam. Allahıma şükürlər olsun ki, Quran-ı Kerimi yazmağı mənə nəsib elədi. Eyni zamanda dünyada olan ilk ipək kitap Quran-ı Kerim oldu.